Gəlin üzə çıxmasında bax bu çaylardan dəmləyib qaynatasının, qaynanasının, gələn qonaqların qabağına qoyacaq. Verilişimizin sponsoru isə Azərşəkər Kəllə Qəndidir. Azərşəkər Kəllə Qəndi bax belə bir kəllə qəndi göndərib ay qaynana. Belə bir kəllə qəndi göndərib inşallah gələn il bu vaxtı nəvəniz olanda bax məhz bu kəllə qəndi doğrayarsınız. Bütün qonum qonşu Hüsan cəmatına paylayarsınız. Şad xəbər verərsiniz. Bax həmçində belə xırda doğranmış səliqəli formada kəllə qəndi göndərib ki, həm Azərçaydan çay dəmləyib, Azərşəkərlə ağızlarını şirin şəkər eləyib çayı içsinlər. Desin yeməkdən qabaq çay, çay, çay. İçəndən sonra bax belə balışlar mütəkkələr məclisin ortasına gətirilir və o balış mütəkkələrdə ilk olaraq bəy əyləşəcək. Bu da Hüsanda bəyin xınayaqçı mərasimi bax belə keçilir. Əvvəlcə bəy balışların üstündə əyləşir, məclisin tən ortasında sağ dışı və sol dışından. Daha sonra əlinə xına çəkilib, dəsmal paylanılır ətrafındakı insanlara. Deməli, gördüyünüz bu mənzərə bəy hamamı adlanır. Bəy hamama gedir, əynini dəyişir, sağ dışı sol dışından gəlir, boyunlarına xələt salınır və həyətə gətirilir. Həyətə gətirilən kimi nəslin ağ bir çəyi. Bax, gördüyünüz tüfənglə havaya iki güllə atacaq. Bu da o deməkdir ki, bugün bəyin toyudur, bəyin gülləsi atılır. Bütün qonum qonşu bilsin ki, bu həyətdə toyudur. Nənə, nə tərsiz? Yaxşıyam, sağ ol. Bir gülləni siz atırsınız, birini də mən. Razı? Yox, mən özüm atıram, bunu heç kəsə mənim bilirəm. Woo!
küftələrimiz pişib. Dadına baxa bilərəm küftənin. Bakı küftəsi. Burada hazırlıqlardır. Neçə dənə küftə hazırladınız? Nənə, neçə dənə küftə hazırladınız? Say hesabı ilə nə qədər hazırladınız? Çəkmirəm, adı neçə dənə? Hə, sayır. Hal-hazırda 500 kütəmiz var hal-hazırda qazanlarda. Yenə tükürür də akşam. Nə qədər qonaq gələcək? Qonaqlarımız çox olacaq. Bizim haradasa 600-700 qonağımız olur. 2000 adam elə bir ki, yemeyi pişiririk. Parçasın, kütləsini qovurmasın. Deyən bu köp, bu mənim üçün döyüdürsə. Deyən qaşıq verin, baxaq da dadına. Bəniyə köftələr belə balacadır. Adətən görmüşəm belə yekə küftə olur. Ağzım yandı. Əladır. Küftələrin dadı əladır. Hörsan soğanı belə uzun soğuk olur. Bu arda hörsanda yetişir. Belə uzun soğuk. Bunların qırmızı rəngi var. Qırmızı olur elə bunlarda. Bura quruyub da o şeydən. İndi bunlar o şeydən dönüb də qış qutarı baxır. Qış qutarı. Yani sarı, qırmızı soğan dönür sarı olur sizdə. Yerdən çıxanda qırmızı olur. Qırmızı olur. Gün deyicə, qurutduqca, başlayınca saralıb belə olur. Laf qırmızı olur, qazaqcədə var. Mən qırmızı soğanlar olur, qıpqırmızı, hə. Yox, o budur, axı. Bu belə, bu rəngi olmur. Yox, qırmızı olur. Belə çıxardanda saralır. Maraqlıdır. Qırmızı soğan görməmişdim. Hörsən sonra bu heyət üzdəkirsiniz. Üzdəkirik, özümüz becəririk. Satırsınız, sonra işlədirik, satırıq, pay veririk qonağımıza, qaramıza, gələnimizə. Bu 3 dənə mənə pay verdi sən? 3 dənədən pay olar, 3 dənədən pay olmaz. Bunu qoyaq bura. Kişilər oynayıb qutarandan sonra mağara keçir. Kişiləri bu dəfə xanımlar əvəz edir. Bəylə oynayırlar, eylənirlər. Ənənə boğçası olaraq ölkəmizi qarış-qarış gəzməkdə davam edirik. Bu dəfə də boğçamızdan Goranboy adətləri çıxacaq. Gəldik, çatdıq oğlan evinə. Oğlan evi harada yaşayır? Yeni Dəyişdi qəsəbəsində. Axırıncı kursda qərara gəldim ki, 18 yaş tam olduqdan sonra qaçdım elə. Gəldik, çatdıq Goranboy şəhərinin mərkəzinə. Gəlini bura gətiriblər. Xalası gildə qoyurlar. İndi bu xanım da deyir ki, əslində mənə şirinliyi nəmər düşür ki, mən bu gəlini bu müddət ərzində saxlamışam və burdan çıxır. Deməli, saat 2-dir. Qonaqlar acından öldü. Usta deyir ki, qazan açdı eləməsəz. Mən qazanları açım. Belə istə maşaçılarımız, verilişimiz burada bitir, amma toy burada bitmir. Toy səhərə qədər davam eləyəcək, bəy tərifi ilə, oynamaqla, eyləməklə. Mən sizdən ayrılıram. Qeyimə görə modelyer Günlara Xəylova özlərinin təşəkkürümü bildirirəm. Növbəti xeyir işlərdə görüşmək ümidi ilə. Hələlik!